Ermənistanın baş naziri Nikol Paşinyan jurnalistlərin Şuşa ilə bağlı sualını cavabsız qoyub. Yerablur hərbi pansionunu ziyarət edən baş nazir media nümayəndələrinin sualını cavablandırmaqdan imtina edib. Belə ki, jurnalistlərdən birinin Şuşanı Azərbaycan şəhəri hesab edib etməməsinə Paşinyan yazılı sitat gətirəcəyi təqdirdə cavab verəcəyini deyib. Jurnalist isə ona parlamentdəki çıxışını nümunə gətirib, lakin baş nazir bu dəfə cavabdan boyun qaçırmaq üçün sualı yazılı şəkildə ünvanlamağı bəhanə edib. Edək ki, Paşinyan 21 yanvarda parlamentdəki çıxışında müharibədən əvvəl Şuşa əhalisinin 90%-nin azərbaycanlılardan ibarət olduğunu bildirmişdi. Ermənistan mediası sualı təxribat xarakterli adlandırıb.